Salam əziz Elvar Yekiyev YouTube kanalının izləyiciləri. Sizləri salamlayıram. Bugün sizlərə doğduğum, böyüdüyüm, doğma vənəndimdə, vənə kəndimdə gözəl yerləri, tarixi yerləri sizlərə çəkib göstərməyə çalışacağım. Videonu çəkməsi üçün xüsusi dəstək göstərdiyi üçün Kamal əmiyə təşəkkür edirəm. İndi isə bir fincan gözəl çay süzün və kəndimizin bu gözəl mənzərəsini izləməkdən həzz alın. Hasaradır qəlbi dağlar, axıb gedir buz bulanlar, barlı bağlar yaşananlar, barlı bağlar yaşananlar, köynəkdir ordu badın, örpəkdir ordu badın, köynəkdir ordu badın, örpəkdir ordu badın. Dübəndinin cümcüməsi, nəğmə səsi, çaman səsi, bol meyvəsi, mürəbbənsi. Meyvəsi, mürəbbəsi, bəzəyidir ordu badın, əməyidir ordu badın, bəzəyidir ordu badın, əməyidir ordu badın. Yanında eştibarım, gəlinlərin toy paltarı, gəlinlərin toy paltarı, ipəyidir ordu badın, çiçəyidir ordu badın, ipəyidir ordu badın, çiçəyidir ordu badın. İpəyidir ordu badın, çiçəyidir ordu badın, İpəyidir ordu badın, çiçəyidir ordu badın. Salam, bir daha salamlayıram hər bir kəsi. İndi isə sizlərə Bənək kəndinin tarixi haqqında, Bənək kəndi haqqında daha ətraflı məlumat verməsi üçün kəndimizdə doğmuş, böyümüş olan tarix müəllimimiz Hüseyn müəllimə söz veririk. O sizlərə Bənək kəndinin tarixi və indiki günü haqqında daha ətraflı məlumatlar verəcək. Bənək kəndi Azərbaycanın qədim kəndlərindən biridir. Qədim yaşayış yeri olan bu kənd bizim eradan əvvəl 2-ci əsrə tarixi gedib çıxır. Akademik Fərəcov özünün monografiyasında Bənək kəndinin yaranma tarixçəsini yazdı. Bu adın etimologiyası. Bir vaxt Volqa buzlarları Volqa çayının sahilindən köçüb gəlib gedirmişlər Anadoluya, indiki Türkiyəyə. Buradan keçən də bu yer onların xoşlarına gəlib və 4 aylə Bahadur Vendin başçılığı ilə burada qalıb. Onun adı ilə bura Vənənd adlar. Vənəndin gözəl yerləri haqqında siz gördünüz, səfalı yerləri var siz gördünüz və yaxud görəcəksiniz. 19-cu əsrdə Orzubadda Əncüməni Şüəra, Şairlər Məclisi olub, həmçə yığışırmışlar şairlər. Onlardan biri Fəqir Ordubadi, Allah rəhmət eləsin Məmməd Səid Ordubadinin atasını hər ikisinə. Fəqir Ordubadi yazırdı ki, mətbənim orada ola rəhmət ilə haqqı əxin, şad elə ruhumu dünya boyu izdarı vənəndim. Yəni mən ölsəm, mən vənətdə dəfnilərim. Axtarasa, bəlkə də şairin qəbri ilə burada tapılır. Vənənd haqqında üçü vənəndinin bir bənd şeirin desəm, elə bilirəm ki, vənəndin gözəlliyi də, tarixi də hamısı oradadır. Basafalıqda behişdən dəmirar bağı vənənd. Gəzəsən aləmi hər səndə tapılmaz beləkən.
Özü bir güşəyi zənnətdir tutun çeşməsi qənd. Qocalıq sünki salıq boynuma bir saxtı kəmən. Yoxdur bir özgə qanın fikri xəyalım qızılı. Rəhmətli demək istəyirdi ki, Vənə kəndində qocalıqdan başqa dərs yoxdur. Bir dərs varsa o da qocalıq. Qadımdır Vənəndəyim, uludur kəndim. Mindən çox yaşı var az Vənəndə. Düşüb ağızlara nağıllar kimi söhbəti Vənəndəyim, sözü Vənəndəyim. Faizi gələndə, yazı gələndə, harda olsan tələs bu ulu kəndə. Qızlar olanları salar kəməndə, başlayar toyları, sazı Vənəndə. Yay zamanı meşələri keçilməz, suları dondurar, inan içilməz. İlin dörd fəslində deyim kəsilməz, işvəsi, ədası, nazı bənəm. Gözəllikdə su sonası yalandır, xatirədə, yaddaşlarda qalandır. Qızlarına söz deməyin amandır, tezdə əsib soşar, qızı bənəm. Ay Hüseyin, düz işlər görməyə çalış, bu kəndin qeydinə qalmağa alış. Aparanda burdan bez bizdə qarır, qalsın insanları. Razılar. Yurdum yuvam, ayaklı kendimiz, ata taban, akışan kendimiz. Güzel olur sende yay kış bahar, güzel olur sende yay kış bahar. Yaşlı meşeli, ömrü neşeli, sevirem seni güzel kendimi. Yaşlı meşeli, ömrü neşeli, sevirem seni güzel kendimi. Əziz dostlar, indi isə sizə Vənək kəndində doğulub, böyümüş olan ziyalımız, ədəbiyyat müəllimi Asif müəllimin kənd haqqında bildiklərin, kənddə gördüklərin sizə danışıb, onları biz sizə təqdim edirik. İndi isə onların sözlərinə qulaq asın. Vənək kəndi nəinki Ordubad rayonunun, Naxçıvan Muxtar Respublikasının ən qədim kəndlərindən biridir. Bunun qədimliyini mən nədən bilirəm? Universitetə daxil olan ili 1976-cı ildə bizim bir müəllimimiz var idi, Akademiyanın müxbir üzvü idi. Özü də əslən Ordubadın Anaba kəndindən idi. Auditoriyədə məndən soruşdu ki, danışığımdan tanıdı, dedi, sən Ordubadsan, dedim mən. Dedi, hansı kəndindən? Dedim, Vənə kəndindən. Dedi, mən qədim məxəzlərdə, günçülərdə Vənən adına çox rast gəlmişəm. Vənən Azərbaycanın nəinki Naxçıvan Muxtar Respublikasının, bəlkə də Azərbaycanın ən qədim kəndlərindən biridir. Sonra o dərslərdə də Vənə kəndi haqqında danışardı, onun tarixi haqqında danışardı. Deyərdi ki, bu Vənə kəndi həqiqətən də Azərbaycanın qədim kəndlərindən biridir. Burada olan binalar da bunu təsdiq edir. Vənə kəndi əslində coğrafi relyef baxımından iki yerə bölünür. Bir yuxarı hissəsi var. Kəndin əsasən qədim hissəsi o hissə olub. Sonralar üst tərəflərdən, kəndin yuxarı tərəflərindən, alt tərəflərdə evlər tikiblər. İndi biz durduğumuz yerdə kəndin demək çayına, Vənə çayına yaxın yerdir. Bu evlər sonralar tikilibdir. Çünki əhalinin artımı ilə əlaqədar olaraq yeni evlər tikilibdir. Hətta kəndin o Vənə o qədər böyüyüb ki, kəndin o tərəfində də çoxlu yeni binalar tikilibdir. Vətənimizdir də. Bir var geniş mənədə vətən, Azərbaycan bizim vətənimizdir. Bir də yaşadığın yurt, o da başqa bir mənada daha bir xüsusi bir dad verir adama. Bura bizim əcdadımızın şair Abbas Səhət demişən bu vətən, yəni bizim üçün də bu Vənənd əcdadımızın mətfənidir, vətən övladımızın məskənidir. Vətəni sevməyən insan olmaz, olsa da o şəxslər bizdən olmaz. Bizim hamımız
ilk öncə olaraq böyük mənada Azərbaycanı sevirik. Sonra da yurt yerimiz olan, ki buradan biz həyata atılmışıq, həyata qucaq açmışıq. İlk yurt yerimiz olan hər kəs öz kəndini də çox sevir. Biz də öz kəndimiz Vənəndi çox sevirik. Söyləsəydin, o bircə kəlmənə min can verərdin ömrümü, günümü. Dərd eyləsəydin, ömrümü, günümü. Dərman verərdin, ömrümü, günümü. Dərd eyləsəydin, ömrümü, günümü.
verərdi. Mən səni sədaqətimlə, qaldım həsrətimlə, müsibətimlə. Könlümü alsaydın bu zülmətimlə, sənə bir günəşli cahan verərdim. Könlümü alsaydın zülmətinlə, sənə bir günəşli cahan verərdi. O çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Səninlə ey gül, bir də ayrılıqdan ayrı düşmərik. Ah, bu son hicranı üç salı müşkül, dağdağa rast gələr. Biz görüşmərik, ah, bu son hicranı üç salı müşkül, dağdağa rast gələr. Biz görüşmərik, o çağlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Uçaqlar necə də mənə haydılar, könlümə gözümə şəfəq yaydılar. Keçən günlərimi qaytaraydılar, gələn günlərimi qurban verərdi. Əziz dostlar, indi isə biz sizlərə Vənət kəndinin görünən bir də görünməyən üzləri var. Amma bu görünməyən üzü minarədəni bəlkə də çoxunuz tanıyırsınız Vənət kəndindən, sakinlərindən əsasən deyək. Çoxunuz minarəni qıraqdan aşağıdan görmüşsünüz. Amma minarədən Vənət kəndinin görüntülərinin az insan olar ki görüb. İndi isə sizlərə həmin görüntüləri təqdim edirik. Əlbəttə, bu bir tarixdir, yaradırıq. Vənəndin minarəsindən görüntülərini izləyicimizə göstərmək üçün. Sustu dodaqlarda, dilə gəldi tüfənglər. Mənim atam uzaqlarda, cəbhələrdə bir əskər, cəbhələrdə bir əskər. Anamızın laylaları, nə
fənlərdə pozuldu. Arzuladıq ilk bahar, İstəyimiz yaz oldu. İstəyimiz yaz oldu. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Desəni yerlər apardı, yax soyuq əllər apardı. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Desəni yerlər apardı, yax soyuq əllər apardı. Görmədik biz gül dəstəsi, görmədik biz oyuncaq. Ata səsi, ana səsi eşitmədik doyunca, eşitmədik doyunca. Öz qoynuna aldı bizi bu buruqlar şəhəri. Yarı böldük tikəmizi, gözlədik al səhəri, gözlədik al səhəri. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Desəni yerlər apardı, yaz soyuq əllər apardı. Sən ey uşaqlıq, sən bizdən uzaq düşdün artıq. Desəni yerlər apardı, yaz soyuq əllər apardı. Thank you.
yalan